1998-ci ildə ölkə boyu baş verən soyqırım hadisələri Respublikanın cənub bölgəsindən də yan keçməyib. Araşdırmalar zamanı məlum olub ki, Lənkəran və ətraf rayonlarda ermənilər həmin dövrdə 40-a yaxın kəndi yandırıb, yüzlərlə günahsız insanı vəhşicəsinə qətlə yetirib, talanlar törədiblər. 1918-ci il hadisələri zamanı Lənkəranın əsasən Vilvan, Veravul, Girdəni, Cil, Osa Küçə, Darquba, Gərmətük və Sütəmurtov kəndlərində kütləvi qətləmlər törədilib. Bu hadisələrə son qoyulması məqsədi ilə 13 nəfər Lənkəranın Sütəmurtov kəndindən olan Aqsaqqal, qırğınlara rəhbərlik edən Şıfqınovun yanına gedir. Həmin 13 nəfər Aqsaqqal Şıfqınovun əmri ilə tikə-tikə doğranılır. 1918-ci ildə Erməni-Rus birləşmələrinin Azərbaycanlara qarşı keçirdiyi soyqırımı Lənkəran Sütəmurtov kəndindən də yan keçməyib. 13 el ağsaqqalları Erməni-Rus birləşmələri tərəfindən vəhşicəsinə doğranılmışdır. Həmin ərəfədə ümumilikdə Lənkəran və ətraf rayonlarda 40 ədəd kənd yandırılıb. Lakin rayonun Gərmətük kəndində qırğınlar daha kəskin hal alıb. Təkcə bu kənddə erməni cəlladları 70-dən çox insanı qadın, uşaq, yaşlı bilmədən bir gündə amansızcasına qətlə yetiriblər. Gərmətük kəndində 100-dən çox ev yandırılıb, əhalinin əmlakı kütləvi şəkildə talan edilib. Bəli, həmin ərazilərdə, həmin vaxtlarda Lənkəran ətraf kəndləri Veravuldu, Gərmətükdü, Viyən kəndindədir və Astara ərazisində iki türk elə bir ki, komandanının qəbri var o kəndlərin birində. Bunlar hər tərəfdə öz izlərin qoyublar ki, qoy cəmaat bunlardan qoxsun. Bəli, mübarizəyə qoxmasın. Amma əksinə olaraq həmişə onlar öz sözlərini deyiblər və inşallah ki, bu hadisə bir müddət Sovet dövründə gizli saxlansa da, elhamdülillah ki, Azərbaycan müstəqilliyi qazanandan sonra bu hadisələr işıqlandı. Cənub bölgəsində ermənilərin törətdikləri kütləvi qırğınların qarşısını almaq üçün Osmanlı Türk İslam ordusunun bir hissəsi Cəmal Paşanın başçılığı ilə Lənkərana gəlir. 300 nəfərlik Osmanlı Türk İslam ordusu Lənkəranın Gərmətük kəndində qərargah yaradaraq ermənilərə qarşı döyüşür. Ermənilər Lənkəranla yanaşı Astara rayonunda da kütləvi qırğınlar törədib. Həmin dövrdə Türk ordusunun zabiti Cəmal Paşa öz əskərləri ilə Astaraya gələrək yerli əhaliyə kömək edir. Həmin hadisələr zamanı Cəmal Paşa ermənilər tərəfindən qətlə yetirilib. O hazırda Astaranın Pensər kəndində silahdaşı və yaxın dostu Hacı Osmanla yanaşı dəfin olunub. Cəbir Məmmədov, Sərra Mirsəfəroğlu, Səs TV, Lənkəran.